iyulun 12-sində günorta saatlarından başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində atəşcəsiz rejiminə kobud şəkildə pozaraq artilleriya qurğularından istifadə etməklə mövqelərimizi atəcə tutublar. Bu barədə Oxuza Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edildi ki, hər iki tərəfdən itki var. Hazırda bu istiqamətdə döyüş gedir. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. İctimaiyyətə əlavə məlumat veriləcək.